Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Ermənistanın Roma statutunu ratifikasiya etməsini iki tərəfli münasibətlər baxımından yanlış addımdır. İqaz xarici mediasına da xəbər verir ki, bu barədə Kremlin sözcüsü Dmitri Peskov deyib. O bildirib ki, Rusiya Ermənistan xalqını qardaş hesab edir. Amma Moskvanın bu ölkənin rəhbərliyi ilə bağlı sualları var, Peskov bildirib. Rusiya Qarabağ ermənilərinə humanitar yardım göstərməkdə davam edir. Qarabağ ətrafındakı vəziyyət Paşinyanın özünün verdiyi qərar idi, o deyib.